Salam hörmətli kanal izləyicilərim. Sizi salamlayıram. Kanalımıza hoş gəlmisiniz. Sabunçu rayonunun Zabrat Məhəmmədi yolunda yerləşən 4 taxlı həyətimiz açığa çıxıb. Kisa Topa sahəsində yerləşir. Həyəti sizə tam göstərim. Evi sizə təqdim edeyim. Sağda mətbəx yerləşir. Daha sağda detski otaqda. Solda zal yerləşir. Başda sağda bir yataq otağı yerləşir. İkinci yataq otağıdır. Sənzəl evin içərisindədir. İşte vəziyyətdədir. Evin səhətləri çıxarışdır. Evin kvadratı 20 kvadrat metrdən ibarətdir. Təcili satılır. Real alıcı indirim olunacaqdır.